Azərbaycanda hazırda koronavirusla bağlı vəziyyət stabildir. Heç bir şübhəli hal yoxdur. Bunu bir qaza açıqlamasında Səhiyyə Nazirliyinin Sanitariya Epidemioloji Nəzarət sektorunun müdürü Viktor Qasımov bildirib. Onun sözlərinə görə ölkədə epidemioloji durum tam nəzarət altındadır. Xəyəllər yayılsa da bununla bağlı rəsmi açıqlama verilib. Əgər belə bir hal baş verərsə, rəsmi orqan məlumat yayar. Amma indi heç bir şübhəli hal yoxdur.